Kürdəmir rayonu icra hakimiyyətinin sabiq başçısı Ceyhun Cəfərov və digər vəzifəli şəxslər tərəfindən qanunsuz əməllərə yol verilməsi faktları ilə bağlı Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində ibtidai istintaqa aparılan cinayət işi üzrə istintaq yekunlaşdırılıb. Aparılan istintaq əməliyyat tədbirləri ilə müəyyən olunub ki, Ceyhun Cəfərov 16 aprel 2014-cü il tarixindən 20 avqust 2020-ci il tarixədək həmin vəzifədə işləyərkən, birinci müavini Tacətin Novruzov, icra hakimətiyyəti başçısı aparatının ərazi idarəetmə və yerli özünüidarəetmə Metroqonlar ilə iş şöbəsinin müdiri Nati Kərimov və qeyriləri ilə Qabaqcığdan əlbir olan bir qrup şəxs altında təkrarən öz qulluq mövqeyindən istifadə etməklə müxtəlif təbii qurumlara məxsus olan küllü miqdarla pul vəsaitlərini mənimsəyib. Rayon ərazisində fəaliyyət göstərən səhiyyə, təhsil və digər dövlət qurumlarından bir sıra özəl müəssisələrdən küllü miqdar təşkil edən pul vəsaitlərini rüşvət qismində alıb. Habelə həyata keçirilən tikinti işlərilə bağlı verdiyi qanunsuz sərəncamlar nəticəsində torpağın üst mümmbit katına ağır nəticə lisyan vurulmasına səbəb olub. İş üzrə toplanan sübutlar əsasında Ceyhun Cəfərov, Tacəddin Novruzov və Natik Kərimova cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham edilib və barələrində məhkəmənin qərarları ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq zamanı həmçinin yol verdikləri korrupsiya hüquqpozmaları ilə bağlı cinayətkar qruplaşmanın digər üzvləri: Kürdəmir rayonunun yaşıllaşdırma idarəsinin rəisi Əmin Sadıqov, Mənzil İnvestor Sahəsinin rəisi Sərvər Məmmədov, Komunal müəssəslər kombinatının direktoru Məhəmmədəli Surxayev, rayon mərkəz Xəstəxanasının direktoru Reynolan Ovruzov, həmin tibb müəssisəsinin baş həkimi Məhəmməd Musayev, Eləgə rayonunun təhsili şöbəsinin müdürü Mətləb Allahverdiyev və baş mühasibi Rəcəb Hüseynova cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edilməklə barələrində həbslə bağlı olmayan qəti imkan tədbirləri seçilib. Cinayət işinin ibtidai istintaq zamanı vurulan maddi ziyanın bir hissəsinin ödənilməsi təmin edilib, xüsusi müsadirəni təmin etmək məqsədi ilə məhkəmənin qərarı ilə təqsirləndirilən şəxslərə məxsus olan daşınmaz əmlak üzər nə həbs qoyulub. Cinayət hüzrə ittiham aktı təsdiq edilərək baxılması üçün adiyyəti üzrə Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib.